Namiger Əskərov. Monroz cərimə meydançasında. Monroz bir toxunuşla qaytardı topu oran. Boz Ahmet Ahmedov ve gol! Ve inanılmaz! 90. dəqiqədə fantastik senari. 90. dəqiqədə Ahmet Ahmedov hesabı açır ve təkcə bu gola görə Neftçinin onu transfer eləməsinə dəyərmiş. Mövsümün ikinci yarısında geldi Bolqarstanlı forward. Heç neyle yadda kalmadı. Bircə məhsuldan ötürməsi vardı. Ve 90'da gol vurur. 90'da Ahmet Ahmedov belki de Neftçini şempion edir. Hücumun tekrarı Namiq Ələskərov. Namiq ötürmə solcuna bomboşdu Manroz. O da bir toxunuşla top sahipsiz kaldı. Ve Ahmet'in karşısına düşür. Dəqiq zərbə qapı meydançası xəttindən 90-cı dəqiqədə Neftçi fərqlənir və siz bu epizodun təkrarını izləyərkən Elçin Məsiyev oyunun vaxtına 6 dəqiqə əlavə eləyir və 6 dəqiqə indi nələr yaşanacaq Dalğa Arenada təsəvvür belə eləmirəm. Neftçinin bütün texniki zonası meydandaydı. Bir daha təkrar 50 oyun yoxdur. Orada Mocun epizodunda belki yüngül toxunuş ola bilər. Tekrar izleyirik. Buradan bir şey görünecek mi? Ve Ahmet'in son zərbəsini gördük. Bomboş kalan topu ve Samir Abbasov'un belki de qələbə harayı.